sizi çok sağlamış bizim dəvətimizi yer sevmeniz. Bəl bəl, biraz özünüz haqqında məlumat verirdiniz. Valla siz sağlamış ki, yaddan çıxadırsınız, unutdurmuşsunuz. Muhabbet aslanı, vətən müharibəsi qazilərini, vətən müharibəsi şəhidlərini. Özüm haqqında, özüm Bakıda böyümüşəm, əslində mənə Neftçaladandır. Bizim generalımız şəhid düşəndə yıl hadisələrindən könüllüyə yazıldım, Şəmkir hadisələrindən sonra. Yəni, müharibə səbəbəni elan olmaqla da özümüz əlaqə saxladıq ki, bəs ehtiyac var, köməliyik. Hansı bölgə ilk öncə getdiniz? İlk öncə bölgə üçün getdik biz Göhanboydan bir hərbi hissəyə, oradan bölündük. Getdik döyüş briqadasına bölündülər bizi. Döyüş briqadası həmin vaxt özü döyüşdəydi, biz onun ehtiyatı kimi saxlamışdılar. Sonradan həmin döyüş briqadasında ehtiyac olmadığına görə bu hamısı 2-3 gün içində olan hadisə idi. Bizim verdilər başqa bir döyüş briqadasına. Oradan da Göranboydan Talışkənd istiqaməti, sonra Aldərə, Baranbaq meşəsi, Qaranlıq meşə deyilən Baranbaq meşəsindən həmin istiqamətlər də olur. Ən çox hansı istiqamətdə döyüşləmişsiniz? Ən çox biz olduq Baranbaq meşəsində. Aldərənin Baranbaq meşəsində. Təminatınız döyüş şəraitini nəzərə alsaq istəyir. Yəni, müharibəni döyüşü nəzərə alırıq. Yəni, böyük komandirlər, bizdən böyük komandirlər çalışdırdılar, yəni, təminatına çalışırdılar. Amma döyüşü nəzərə alırsam, hava şəraiti olan yağışlar, düşmənin atdığı İnanmət müəllimlərinin nəzərə alanda təminatın gecikliyi də olurdu. Təminatsız qaldığımız da oldu. Yəni, biz orada önəmli olan sursatın təminatı idi. Yəni, yeyinti mənasında yəni, tələb olmadı ki, nəinki sursat mənasında. Bu döyüşlər zamanı elə bir xatirə var mı ki, yəni? Siz onu heç kadar unutmayasınız. Xatirələr çoxdur. Niyə ki, orada bizim xatirələrimiz çoxdur. Xüsusi bir xatirə almayan, heç vaxt siz gözünün alanı yetməyədik. Bizi oktyabrın 7-si idi. Talış istiqamətində gələndə. Yəni, o vaxta kimi döyüşü birbaşa içinə daxil olmamışdı. Amma oktyabrın 7-si bizə deyildi. Talışa girmətək, texnikalar gəldi, sonra təxirə getdi ki, o yol vurulur, eskili bir şəxsiyyət olunan adlanmaq. Sonradan yenə bir çıxış oldu, getdik Talışa girəndə gördük ki, hər tərəf bizim bayraq, düş bayraq asılıb, artıq bizim ordunun ayağızı var. Məskunlaşdı orada vəqtəf olaraq erməni evlərində. Baxırdıq ki, erməni övrülü baxımsız nə qədər, neçə ildə orada yaşasalar da özlər də bilirlər ki, hər an buradan çıxa bilərlər. Ona görə orada artıq xərc çəkib nəsə yaratmıyorlar. Hamısı bizim öz orada yaşayan insanlarımızdan qalanlarına yerində qarabal müharibəsindən əvvəl tikinən yerlər idi. Onlar görürdü. Bizə bir qərbə gəlir. 30 ilin orada yaşayır. 30 ilin burada heç bir şey çıxmıyorlar. Bizdən qalanların istifadə edirlər. Sizə düşmənin burada eləməkdə məqsədindən yəni torbaqları işğal edirlər. Amma heç bir avadaşdırma işi aparmırlar. Baxımsızdır, qalanlar son verir. Bizə bilirlər ki, nə baxsaq qayıdacaq da. Məkanın sahibi var, mənim məkan sahibinə olsa qayıtmalıdır. Onlar özə də onu dərk edir. Onlar sadəcə bizim torpaqları yiyib talmaqla məşğul olurlar ki, nə baxsa bunlar qaydanda onlar
orada onların sərmayə kimi içindən qalmaz. Onlar orada bilirlər ki, gec-gec orada müvəqqət edilər, çıxacaqlar. Döyüşlərdə ən hansı bir qorxusu var yəni? Qorxu ən çox qorxusu olmur, qorxu olur. Ateş altında, artilleriyizm altında istərsiniz qorxu olmalı. O da istəyirdi. Ama ki, ən çox artilleriya başlayanda hücumu yaxud ateş altında özündən çox səndən bir 5 metr, 10 metr, 50 metr aralıq olan yoldaşın bir narahatçılıq. Narahatçılıq yani, korkuyor, narahatçılıq. Bizim başımıza gəlmişdi, bomba deyicdən sırf açıldı həmin insanın yönümüzü. Ateş aralıq, ondan da artıldı. Öz yoldaşlarımla, hamı bir-birinə deyəcək ziyanlar oldu. Hamı bir-birinə sağ olasın. Sizə bu bağlıların əsas səbəbi nədir? Müharibədə döyüş şəraitində yəni sən inanırsan, yanındakı sənə inanırsan, ona inanırsan. Yəni bir ikinci şans olmur ki, inanmayasan. Yəni heç kim ona kimsə seçib gətirmir. Gəlmirsən, düşünsən, sən ona inansan, o sənə. Yəni döyüş şəraitidir, müharibə şəraitidir. Başqa bir imkanın yoxdur. Məcbur edir ki, o sənə sən ona inanasan. İkinci bir sual ola bilməz orada. Erməni nə deməkdir sizin? Erməni yenə müharibə qutarsa belə yenə düşmən. Yenə düşməndir. Yəni bundan sonra da yenə ilə qalacaq. Çünki onların xüsusiyyətində var. Hər an hər bir şey, hər bir hiliyə yaratırlar. İndi günü bu gündə biz görürük ki, Hadrutda meşədə gizlənənlər, hər hansı bir orada hadisə törədənlər, əsgərlərimiz, orada şəhidimiz oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, bunlar öz xüsusiyyətlərində var ki, bunlar hər an bunların hiyinə gəlirlər, hər an hiyinə yaratacaqlar. Yəqin ki, bu döyüşlər zamanı az da olsa sosial şəbəkələrdən bizim qələbə xəbərlərimizi eşidirdiniz. Xəbərimiz olurdu, qeyd edirdi orada. Yəni o bizə ruh yüksəkliyi verirdi. Və bir cəbhə digər cəbhənin uğurunu sevinirdi. Sevinirdi ki, Ubadlıdan xəbər gəldi, Şuşadan xəbər gəldi. Yəni, əmir edirdi ki, hansı cəbhə yarıldısa oradan hücum dayanmamalı. Hansı cəhbədə rəncim olurdusa, itkiləri filan verməməyə görə, yəni ki, böyük komandirlər bunu fikirləşirdilər. Gücü verilirdi haradasa yarılan cəhbəyə. Olan da uğuru işte yüksəliyi yaradır. Çünkü bilirdik ki, biz buradan gələ bilməsəklər, yəni gezi tezi var, qardaşlar o tərəfdən fırlanıb gələcək bizim meclisimiz. Yəni biz bunu öz aramızda belə danışırdıq ki, biz buradan gələ bilmirik, oradan gələcək öz meclisimiz. Ən çox kimin üçün darıxırdınız? Ən çox qardaşım olmasın darıxırdım. Mən onun üçün paşam deyildim, Məsib Paşam. Paşam üçün darıxırdım. Qrupda neçə nəfər olursunuz? Biz Talışdan Ağdəriyə istiqamət alanda artıq 26-27 əsgər idik. Bir də tam komandarı var, biz də zabit. O da bizim üçün könüllü gələnlərdən idi. 26-27 nəfər getdi Abdərə meşəsinə. Yox, şükür ki, bizim o qrup itkisiz çıxdı o vəziyyətdə. Baranbatda artilleriya hücumu ilə vurulan erməni postu var idi. Biz oraya, istiqamətimiz oraya idi. Onlar oraya batıb qaçmışlar artilleriya hücumundan sonra. Mövqeyi itirilməməsi üçün biz orada yerləşdirildik. Yəni, haradasa döyüşün bir ayını biz orada olduq. Bir ay ərzində bəlkə də ana duası idi, bizi saxladı. Yəni, orada yetişmək üçün olmadı. Artilleriya hücumu da olurdu, kəşfiyyatı da gəlirdi. Onunla belə bizə orada heç nə olmadı. Əsgər yoldaşlarınızla ən maraqlı yəni, Abdurrahim?
Əsgər yoldaşlarımızla indi ən maraqlı belə çoxdur, yaxda qalan da çoxdur. İndi ən maraqlısı, deyəni, biraz ya da düşmürəm, amma birinci gecə, məsəl üçün, bizim oradan düşdüyümüz ateş, ateşə düşdüyü yolda, ateş altında qaldı. Biri var idi, qaça-qaça gəldi, qışqırırdı ki, 60 cümləsi qutarmışdı, qışqırırdı, mənə deyil, 7-62 verim, 7-62 verim mən. Onun qışqırmağı yadınızda qaldı birinci gün, birinci gecə. Hamının yaddaşında da oradakı uşaqları. Azərbaycan əsgəri deyəndə nə düşünürsünüz? Azərbaycan əsgəri yumruq, dəmir yumruq kimi. Bizim orada 26-27 əsgər bir yerdə olduq, bir tavuq. Hamı bir-birinə nədər bir yumruq olmuşdu, qardaşlaşmışdı. Hamı bir-birini başa düşür. Bilirdi ki, nəyi necə eləmək lazımdır, heç kimə artıq güc düşdü, heç kimə əziyyətə salmaq istəmədi. Ağlayanı da oldu, xəstələnəni də oldu. Özünüz yerə gəlsə, onun da yerinə oyaq qalan oldu. İnanınızın deyil bir an oldu. Yox, elə bir an. Heç bir an. Oldu. Çünki bilirdik. Çünki biz ən çətin vəziyyətdə belə ola bilərdi, bizə nəsə olsun. Amma yenə gələcəkdir. Yəni, bu əsgərin davamı ola gələcək. Min yerlərdə erməni təzdən qalib otura bilmək. Qalib ordu olmaq üçün hər əsas səbəb nə oldu? Qalib ordu ümumilikdə döyüş nəzəri cəhətdən bir şey. Yəni bizim texnikalar idi, artilleri hücum idi, topçularımız idi, fualar öz üstünlüyünü göstərirdi düşmənin mən nisbətən. Amma şəxsi heyət əsgər cəhətdən deyəndə fikirləşəndə ancaq ürək, ürək, hamı ürəkli idi, hamı istəyirdi ki, qabağa gəlsin. Əsgər yoldaşlarımızı demək istəyirik bir şey. Əsgər yoldaşlarıma, buradan cəhbə yoldaşlarıma salam deyirəm hamısına. Bizim ikinci tağım, Bakı tağımı deyirik. İkinci tağıma, buradan küsü salam, adı var. Bəlkə ikimiz adı yadından çıxar, kimisə yox. Yəni, meşədə azam verəndir. Qardaşımız var idi, Bəxtiyar. Onu salam deyirəm. Bugün danışmışam, buzu Bakıya gəlir yolları. Rufullar, Vagif var, onu salamlayıram, masallı balası. Sonra Bərdə korpusu deyirdik bizdə, Bərdə uşaqları var idi, Səmundər idi, İbrahim idi, Alqayt idi, daha sonra Elçin idi, Ehtiram var idi Sumqayt'dan, İsmail Volkan var idi. Haydi, çox idi uşaq. Yaddan çıxan da ola bilər, kimsə yaddan çıxan. Həsən, Ənəsov Nurlan var idi, Qaraqboylu balası. Yaddan çıxanlar da məni özü sayar yəqin. Şəhid ailələrini buradan nə demək istəyirsiniz? Şəhidlərimizin, Allah rəhmət eləsin şəhidlərimizə. Şəhid ailələrinə, yəni sözlər az olar deyiləsi. Şəhid ailələrinə biz borcluyuq. Bir ömür onlara vəfa borcumuz var, şəhid ailələrinə. Adizə biz bir həftə olardı təxrislərinə vaxt düşmüşdük briqadiya. Mən briqadada bizim qazilərdən biri qayıtmışdı xidmət yerinə. Yəni biz kənardan dayanmışdıq, biz müharibə iştirakçısı oğulla. Onun tək ayağını görəndə biz özümüzdən haradasa utanc hissi kestirdik. Onun ayağına görə, itirdiyi ayağına görə biz özümüzdə utanc hissi kestirdik. Şəhid analarının yüzünə biraz çətindir baxmaq, gözünün içində baxmaq çətindir. Çünki biz o görmüşük onu, o müharibə şəraitini görmüşük,
bu vəziyyəti bilirik. Şəhid olan ailələrinin, qazi ailələrinin həmişə hörmətini saxlamaq lazımdır. Onlar əl içində saxlanılması insanlardır. Yenidən döyüş olsa, könlü gedərdiniz. Gedərim. Ən azından o atmosferi görmüş biri kimi gedərəm. Yəni, müharibəni görməyən adamla daha çox şey bildiyimə görə gedərəm. Döyüşdən yaralananlara, bu mübarizədən yaralananlara sözünüz var mı? Söz olmaz. Deyiləsi bir şey yoxdur. Bəlkə də ürək məsələsi idi ki, o ürək yox idi deyənə gəlib o vayqamatın əyətində deyilmadılar. Öz növbələrini gözləyib getmədilər. Yəni, yayılan oğlana görə bəlkə də haradasa ön cəbhədə əziyyət çəkildi. Hansısa bir ixtisas üzrə deyim, silah sursat üzrə deyim, bilən adam yayındısa, bilməyən adam könüllü getdi o silahını götürdü. Amma silahını bilməyə-bilməyə götürürdü. Onu fikirləşmək lazım idi ki, hər kəs bir şey bilir, hərbi xidmətdə olur, ondan hərbi xidmət vaxtı öz silahını, öz sursatını, öz texnikasını bilir. O, həmin şeydə kömək eləməli idi, həmin an. İndi yayındı, bir ömürdə bəlkə də baş aşağı olacaq. Vətənpərvərlərə sözünüz? Vətənpərvərlərə sözüm odur ki, onlar var olsunlar, sağ olsunlar. Vətən keşində duran əsgərlərimizi, şəhid olan qardaşlarımızı, qazilərimizi, müharibə iştirakçılarını yaddan çıxarmırlar, yad edirlər. Və bu yolda düşlədimiz tam yol irəlidir. Həs etməsinlər.